Herkese salam dostlar, mən Mədinə Məmmədzadə. Bugün sizlərlə bərabər nə edirik? Dostuma hədiyyə düzəldirik. Onda gəlin başlayaq. Mən əslində hədiyyələrim bu ikisi olmayacaq, çox hədiyyəm olacaq. Amma sizə bu qədərini göstərirəm. Yəni sizlərlə bərabər içinə hələ ki qoyacağam. Nəysə, gəlin o zaman başlayaq. Kleyimiz burada qalsın, birazdan lazım olacaq bizə. Mən bura Labubu yazacağım. Çünki Labubu rəsmini çəkə bilmirəm. O birisi dostuma belə bir Stitch düzəltdim. Stitch'i çox sevir deyə içində hədiyyələr bol-boldur. Onlar da mənə hədiyyə düzəldib. Bunun sizə videosu gələr bəlkə. Aha, gəlin başlayaq o zaman. Pozanımızı da qoyaq. Bu pozanı tanıyırsınız. Dərs vloguma baxanlar bilər. Nəysə, o zaman gəlin başlayaq. Birinci bura Labubu yazısı yazacağım. Labubu sürpriz paket yazacağım. Çünki qutu düzəldə bilmirəm. Düzəldirəm. Prosto əziz bücü olur. Ona görə belə düzəldirəm. Gələn dəfə bəlkə qutu şəklində düzəldirəm. Çox qəşəng oldu. Mən çox bəyəndim. İndi nə edirik? Bunları belə qəşəng nöqtələr qoyacağıq. Bunu istəyirəm flomasterlərlə qoyum belə. 18 rəngli flomaster var. İçindən hansını seçək sizcə? Pəmbə, mavi. Belə. Nöqtələrimizi qoyaq. Bu arada bu flomasterlərin ucu çox itidir. Baxın, çox qəşəngdir. Belə. Stitch'i çox qəşəng çəkirəm və başqa bir şey çəkə bilirəm, amma Labubudan başqa. Labubunu bilmirəm niyə elə çəkirəm. Çəkə bilmədiyim şeylərdə də sinirim pozulur, ona görə çəkmirəm çox. Belə oldu. İndi arxasını düzəldək. Arxasına yenə flomaster lazımdır bizə. Güya ki, məlumat yazırıq da belə. Belə bir məlumat yazırıq ki, o birisi qutuda da belə eləmişdim. Bunu da indi eləyirəm. Burada narıncı eləyirəm. Çünki narıncı verilib deyə narıncı eləyəcəm. O özü bilmir necə düzəldirəm. Belə-belə gedirik. Gəlin sihir eləyək. Elədik. Çünki belə tez qurtarmayacaqdı. Gec bitəcəkdi. Ona görə mən çox bəyəndim. Məncə çox qəşəng oldu. Arxası belə, qabağı belə. İndi keçək ikinci rəsmə. Dostlar, bu arada qabağına belə bir bəzək əlavə etmək istəyirəm. O da belə olsun. Belə bir bəzək əlavə etmək istəyirəm. Belədir. Belə. Dörd bir tərəfinə də bunlardan yapışdırıram. Bunun mavisi olsaydı, o birisi dostumun da kağızına yapışdırardım, amma mavisi yoxdur. Hər şey məndən mavi istəmişdi deyə mavi eləyirəm. Aha. O mavi rəngi daha çox sevir. Bu dostum isə narıncı rəngi sevir deyə ona da narıncı rəng bir şey düzəldirəm. Keçək indi içinə. Bunun kartı ilə bunu paketləyəcəm. Ona görə bir dənə A4 lazımdır bizə. A4 lazımdır. A4 götürək. Götürüb gəlirəm. Aha, götürdüm. Bunu qoyaq bu tərəfə, bunları. İndi bunu yenə kəsməliyik. Kəsək. Qatlayaq, sonra kəsək. İndi kəsək belə. Ucundan, belə bu xəttdən beləcə kəsək. Kəsək, kəsək. Çox qəşəng oldu. İndi bunlardan birini götürək kağızın. Çünki lazım deyil, lazım olanda götürərik. Kartı ilə lavabonun özünü qoyacağım bunun içinə ki, daha maraqlı olsun deyə. Mən çox bəyəndim. İnşallah siz də bəyəndiniz və dostum da bəyənər. Əslində mən dostuma bunu hazırlıqda verəcəm. Evə gəlsə ona qışqırtma eləyib sonra bu hədiyyəni vermək istəyərdim sizlərlə bərabər. Amma ki, mən onu ancaq hazırlıqda görürəm. Bəzən bizə gəlir, mən onlara gedirəm. Amma bizə çox gələnmir. Anası icazə vermir ona görə. Yoxsa sizlərlə ona qışqırtma eləyərdim. Mini bir qışqırtma. Amma eləmək olmaz. Çünki görmürük bir-birimizi. Hazırlığa da telefon aparmaq olmaz deyə məcburi hazırlıqda verərəm. Hazırlıqda verərəm. O iki dənə dostum da mənə hədiyyə verəcək. Onu sizlərlə bərabər açarım dostlar. İnşallah ki. Dostlar, bu arada kanalım 53 abunə var. Ona görə mənim kanalıma siz də abunə olun. 100 abunə olsa sizə söz verirəm. Ən maraqlı video gələcək. Ağlımda bir video var. Amma gözləyirəm ki 100 abunə olsun, amma olmur. Əvvəllər çox bəyəni, çox şey gələrdi, amma indi gəlmir. Çünki videom çox az baxış olur. Buna görə üzülürəm dostlar. Axı mən sizə abunəyim. Onun videosunu da çəkərəm inanmayanlar üçün. Ona görə. Yorum yazmırsınız. Siz nə qədər yorum yazanda mən çox sevinirəm. Amma siz də yazmırsınız yorum. Mən də üzülürəm ona görə. Yazsaz çox sevinərəm. Yəni yazın, yaxşı mı? İnşallah yazarsınız bu dəfə. Çox üzülürəm da dostlar. Yazmayanda bir şey yorum. Yüz abunə olsaq dedim də çox qəşəng ağlımda video var, onu çəkəcəm sizlərlə. Yəni biraz çətindir, amma çəkəcəm sizə görə. Amma siz də nə edirsiniz? Buna görə kanalımı 100 abunə eləyin. Ağlımda çox gözəl fikir var. Siz də çox bəyənəsiniz. Bu yenə arxasıdır. Qabağını yenə eləyəcəm. Qabağını istəyirəm bu dəfə qala promastərlə yazım. Labubu. Çox qəşəng oldu dostlar. Aha, qoyduq bunu belə. Qoyaq içinə. Dostlar, bu arada qoşulmalı oyunlar bilirsinizsə yoruma yazın. İnşallah bu videonun yorumları açıq olsa yazın, bir-birimizin adlarını yazaq və qoşulaq, bir yerdə oyun oynayaq. Həmin oyunu oynadığımız yerdə mən video çəkəcəm və YouTube kanalına qoyacağam. İstəyənlər varsa Oyun adı və öz adınızı oyunda yazın, mənə deyin. Mən də həmin oyunu endirib oynayaram sizlərlə. Sonra ağlımda bir dənə də video var. ChatGPT bir günümü idarə etdi videosu gələr. Əgər bu videoya 13 like gəlsə inşallah. Şimdi dostlar belə bir hədiyyə qoyacağım. Hədiyyə belə dəftər. Bunu çoxdur deyə cıracağım. Bəzən mənə də lazım olur. Ona görə bunun yarısını ona verəcəm, yarısı özümə qalacaq. Bunu ona verəcəm, özüm üçün saxlayacağam. Çünki həm də çoxdur, mənə çox bəzən lazım olmur deyə qoyuram bunu. Bu görək başqa nə qoya bilərəm. Stikerlərimizdən. Bu arada bu mənim stiker dəftərimdir. Stikerlərimizdən nə qoya bilərəm? Yapışdıra bilərəm. Mesela bunu yapışdıra bilərəm. Hədiyyə üstünə belənsin. Bunlardan bir yana götürdük çünki məndə də azdır. Dostlar, onun yerinə əslində bunu qoya bilərəm. Bu da qəşəngdir. Bu daha qəşəngdir. Tamam, mən bunu qoyacağım. Bunu yerinə yapışdıraq onda. O daha qəşəngdir. Daha istifadə olunur. Özdə onu kley yapışır, çıxmır. Bunu qoydum. Boncuq qoyacağım. Boncuq. Boncuqları da sizə göstərəcəm indi. Aha dostlar, boncuqlarımız belədir. Yəni ki, o birisi dostuma da belə boncuqlar qoymuşdum. Ona görə ona da qoyacağım. Yəni o birisi dostuma nə qədər qoymuşamsa, bu dostuma da o qədər qoyacağım. Belə. Bunun içində lavabo ilə kart var. Bu dəftər, bu boncuqlar. Yəni başqa nə qoya bilərəm ona? Başqa nə qoya bilərəm? Nə qoya bilərəm? Yəni bu qədər bəsdir də yəqin. Ya da kartlarımız var bizim. Kartlarımıza da baxaq. Kartlarımız var. Bu qədər kartım var. Kartlarım var bu qədər. Mən kart kolleksiyonu yığıram. Bu olmaz çünki bunu bir dəfə ona vermək istədim amma bu da olmaz, əyridir. Sonra yox, qəşəng deyil. Hello Kitty sevmir. Bunu qoya bilərəm məsələn. Bunu qoya bilərəm. Yəni bu qədər bəsdir. Bu qədər bəsdir. Bir dənə də kartı var. Labubu kartı 3 dənə oldu da, yəni 3 dənə kart bəsdir. O birisi dostuma da 3 dənə kart qoymuşdum deyə ayrımcılıq etmədim. Buna da eyni kartları qoydum. Bu qədər dostlar, hədiyyəmi düzəltdim. 2 dənə hədiyyəmi düzəltdim dostlarıma. Artıq bu qədər. Bye bye.